Müxtəlif ölkələrdən olan bir qrup səyyahın azad edilmiş ərazilərə səfəri başa çatıb. 3 gün ərzində dünyanın 10 ölkəsindən olan səyahətçilər Xocavənd, Ağdam, Şuşa, Kəlbəcər, Zəngilan, Laçın və Füzulidə olublar. Most Traveled People cəmiyyətinin yaradıcısı olan səyyah Charles Velay bildirib ki, onlar infrastrukturla bağlı görüləcək işlərlə maraqlanıblar. And really how impressed we are with the work. Görülən işlər bizi həqiqətən heyrətləndirib. Yenidən qurma işləri çox sürətlə aparılıb. Mən sentyabr ayında buradaydım. Şuşada çox şey dəyişib. Füzuli aeroportu indi daha funksional olub. Məni ən çox təəccübləndirən Laçında, belə dağlıq ərazidə aeroportun olması oldu. Türkiyədən olan səyahətçi Uğur Demircan Qarabağa səfər etdiyi üçün çox xoşbəxt olduğunu bildirib. Hasretle Türkiye ile Azerbaycan arasındaki transit yolun bitmesini gözlüyoruz. Az önce Cumhurbaşkanı yardımcımız da söylediği bazı şeyleri ifade etti. Yoğun çalışma var bu konuda. Eğer bu transit yol açılırsa Türkiye'den çok yoğun bir turist akımı Karabağ'a olacaktır. Tabii koşulların da biraz düzelmesi gerekiyor. Karabağ şu an çok bakir durumda. Bu başına gelmiş kötü felaketi fırsata çevirmek şu an bizlerin elinde, Azerbaycanlıların elinde. Türkiyəli səyyah əlavə edib ki, ermənilər həmin torpaqlarda daimi qalmayacaqları üçün oraları ancaq dağıdıblar. Dünyaca ünlü gezginlerin buraya gelip görmeleri bunları gerçekten çok iyi oldu. Dünyada çok işgal oldu yıllar önce. Yıllarca tarihten biliyoruz. Ama işgal eden ülkeler hep güzelleştirmeye çalıştılar. Çünkü orada kalıcı olmaya çalıştılar ve halka iyi davrandılar. Ama biz burada tam tersi bir uygulamayı gördük. Ve bunların izlerini gözlerimizle gördükten sonra dehşete kapıldık. Çok üzücü gerçekten. Səyyahlar bildiriblər ki, işğaldan azad edilmiş ərazilərdə sürətlə yeni yolların inşasının və havalimanlarının tikilməsi olduqca diqqət çəkəndir.